Bir gün paylaşırım xala resepti ilə xala. Tərkibi elə bir bulkadır, çox dadlıdır. İnternetdə nəsə görməmişəm Azərbaycan dilində. Ən birinci maya hazırlayırıq. Quru ya da yaş maya götürürük. Şəkər götürürük və 2 xörək qaşığı un qarışdırırıq, qoyuruq qırağa, maya özünə gəlsin. 490 qram məndə un getdi burada. 3 böyük yumurta götürürük. Qarışdırırıq ya şəkərlə ya da balla. Mən şəkərlə qarışdırmışam. Sonra bitki yağı qatırıq və bunun içinə mayanı qatırıq. Simlə, dəmir simlə qarışdırırıq və unu yavaş-yavaş əkləyirik içinə. Lazım olan ingredientləri hamısını yazacağım. Belə qarışdırırıq. Mən əlimlə yoğurmuram xəmiri. Mikserlə qarışdırırım. Belə xəmir alınır. Və heç olmasa 1 saata qoyuruq ki, xəmir özünə gəlsin. Xəmir özünə gəlib, bölürük. Mən 6 gündəyə bölmüşəm. 8 gündəyə də bölməm olar, 10 gündəyə də mən 6-dan eləmişəm. Məndə xal olacaq 4 şqutdan və 2. Deməli, gündələr yaxşı gəliblər. Hər gündəni açırıq. Bax, necə mən burada açıram. Rulet şəklində pükürük. Mən necə burada pükürəm, görürsünüz. İndi mən 4 şqutlu xalı hazırlayıram. Görürsünüz, 4-ünü qoymuşam. Yuxarıdan yaxşıca belə bağlamaq lazım. 3-cü şqutu qoyuruq qırağa. Sonra görürəm, birincisini götürürəm, altına qoyuram. 3-cüsünü qaytaram yerinə, ortalığa. Sonra 4-cünü yuxarı qoyuram və sola. Birincini qoyuram 2-ci və 3-cü şqutun arasına. 2-ci şqutu sonra qoyuram sağ tərəfə. 4-cüsünü qoyuram 1-ci və 3-cünün arasına. Və 3-cünü qoyuram yuxarı, sola. Və belə daim edirəm. Bir də çətin görsənir, amma elə bir hörürsən də. Mən necə burada göstərirəm, belə eləsə sizdə alınır. Görürsünüz, belə gözəl alınıb. Qoyuruq proteminə. İkinci xalanı mən elə belə 2 dənə şqutu belə. Görürsünüz, belə bükmüşəm. Üstünü yumurtanı sürtürük və küncüt səpirik. Qoyuruq salafanın altına düz 2 saat qalsın. 180 dərəcədə 35 dəqiqə hazırlanmışdı. Və bu da görürsünüz necə gözəl xalı çıxıb. Siz də hazırlayın.